Vətən müharibəsində topçu Vüsal kimi tanınan qəhrəman əsgərimiz Vüsal Şahkərimov qəzaya düşüb. Unikalın əldə etdiyi məlumata görə, hadisə Xaçmaz rayonunda baş verib. Belə ki, Şahkərimov idarə etdiyi Vaz 2107 markalı avtomobil ilə hərəkətdə olarkən, digər nəqliyyat vasitəsi onun maşınının sağ tərəfini vurub. Qəza nəticəsində xoşbəxtlikdən Şahkərimov ciddi xəsarət almayıb. O, Unikal açıqlamasında məlumatı təsdiqləyib.